Amerika Birləşmiş Ştatlarında son 24 saat ərzində 1736 nəfər koronavirusun qurbanı olub. Qalanews.com saytı xəbər verir ki, bu barədə federal və yerli hakimiyyət orqanlarının statistikasına əsaslanaraq hesablamalar aparan John Hopkins Universiteti məlumat yayıb. Bildirilib ki, ölkədə koronavirus qurbanlarının ümumi sayı 12700 nəfərə çatıb. Yolxanların ümumi sayı isə 398000 nəfər olub. Onlardan 22000 xəstə sağalıb. Amerika Birləşmiş Ştatlarında yeni növ koronavirusdan ölənlərin sayı 10000 nəfəri keçib. Qalanews.com saytı xəbər verir ki, bu barədə John Hopkins Universiteti məlumat yayib. Bildirilib ki, Birləşmiş Ştatlarda pandemiya qurbanlarının sayı artaraq 10335, yolxanların sayı isə 347 min nəfər olub. 19810 nəfər isə sağalara xəstəxanadan evə buraxılıb. Qeyd edək ki, Amerika Birləşmiş Ştatlarında ən çox ölüm faktı Nyu Yorkda qeydə alınıb. Növbəti həftə Amerika Birləşmiş Ştatları üçün ağır olacaq, lakin koronavirusun yayılmasına dair vəziyyət tədricən yaxşılaşmaya başlayacaq. Qalanskom saytı xəbər verir ki, buna Amerika Birləşmiş Ştatlarının prezidenti Donald Trump bu ağ evdə keçirilən brifinq zamanı deyib. Növbəti həftə ərzində və mən ümid edirəm ki, bu daha çox zaman almayacaq. Vəziyyət əks istiqamətdə inkişaf etməyə başlayacaq. Bu həftə çox ağır olacaq. Həmçinin növbəti həftə ən azı növbəti həftənin bir hissəsi, yəqin ki, bütün həftə ağır olacaq. Bilirsiniz, əgər bir insan ölürsə, bu artıq ağrılı həftədir, deyə Tramp bildirib. Qeyddəki John Hopkins Universitetinin məlumatına əsasən Amerika Birləşmiş Ştatlarında yeni növ koronavirusa 386 minlərdən artıq insan yoluxub, 10 minlərdən artıq insan isə vəfat edib. Rusiyada son su dərsində 1154 nəfər koronavirusa yoluxub. Qalanius.com saytı xəbər verir ki, bu barədə ölkə səhiyyə nazirliyi məlumat yayıb. Bildirilib ki, daha 11 nəfər virustan həyatını itirib. Bu günə qədər ölkədə 7497 nəfər koronavirusa yoluxub, virustan ölənlərin sayı isə 58 nəfərə çatıb. Qeyd edək ki, ümumilikdə 494 nəfər sağalıb, 6945 nəfər müalicəsi davam edir. Qazaxıstanda yeni növ koronavirusa daha 7 nəfər yoluxub. Qalanius.com saytı xəbər verir ki, ölkədə koronavirus yolxanlarının ümumi sayı 700 nəfərə çatıb. Bildirilir ki, ən çox yoluxma halları Nur Sultan və Almatı şəhərlərində qeydə alınıb. Qeydədəki John Hopkins Universitetinin məlumatına əsasən, bu günə qədər dünyada 1.434.235 nəfər koronavirusa yoluxub, 82.143 nəfər isə dünyasını dəyişib. Özbəkistanda koronavirusa 14 yeni yoluxma faktı aşkarlanıb. Qalanyuz.com saytı xəbər verir ki, bu barədə ölkənin Səhiyyə Nazirliyinə məlumat verilib. Bildirilib ki, bununla da yoluxanların ümumi sayı 534 nəfər olub. Yoluxanlardan 30 nəfər sağalıb, 2 nəfər isə həyatını itirib. Qeyd ki karantində olanların sayı 1000 nəfərdir. Rusiyada son 1 gündə 1175 nəfərə koronavirus diaqnozu qoyulub, 5 nəfər virusun qurbanı olub. Qalanews.com saytı xəbər verir ki, bu ölkənin operativ qərargahı açıqlayıb. Məlumata görə bununla da yolxanların sayı 8672 nəfərə, ölənlərin sayı 63-ə, sağalanların sayı isə 580 nəfərə çatıb. Qeyd edək ki, Rusiyada koronavirusa ilk yolxma faktı yanvarın 31-də qeydə alınıb. Niderlanda sonsuzluq ərzində daha 969 nəfər koronavirusa yolxub. Qalan Kom saytı xəbər verir ki, bu barədə Niderland Milli Səhiyyə İnstitutu məlumat yayıb. Bununla da Niderlandda koronavirusa yolxanların sayı 20549 nəfərə çatıb. Son 24 saat ərzində ölkədə 147 nəfər vəfat edib. Bununla da Niderlanda koronavirusdan ölənlərin sayı 2248 nəfərə yüksəlib. Qırğızistanda koronavirusa yolxan həkimlərin hər birinə 2500 dollar pul veriləcək. Bu barədə COVID-19 ilə mübarizə üzrə Respublika qərargahı məlumat verib. Bildirilib ki, tibb işçiləri arasında pandemiyadan ölüm olduğu halda Onların ailələrinə 12500 dollar məbləğində kompensasiya veriləcək. Qeydədəki Qırğızistanda 270 nəfər koronavirusa yoluxub ki, bunlardan 32-si həkimdir. Türkiyədə ali təhsil haqqında qanuna dəyişiklik edilməsi nəzərdə tutulur. Qalanews.com saytı xəbər verir ki, bununla bağlı Hakim Ədalət və İnkişaf partiyası qanuna dəyişiklik layihəsini Türkiyə Böyük Millət Məclisinə təqdim edib. Layihədə koronavirus pandemiyası səbəbindən ali təhsil müəssisələrində ara verilən dərslərin yay aylarında davam etdirilməsi sözə aksin tapıb. Sənətdə həmçinin Ankara El Universiteti və Kocaeli Səhiyyə və Texnologiya Universitetinin təsis edilməsi təklif olunub. Qeydədəki rəsmi məlumata əsasən Türkiyədə pandemiyadan qurbanların sayı 725 nəfərdir. İstanbulda koronavirusa yolxanlar üçün yeni xəstəxana inşa edilir. Qalanyus.com saytı xəbər verir ki, xəstəxananın 45 gün ərzində tikilib istifadəyə verilməsi planlaşdırılır. Belə ki, xəstəxana may ayının ortalarında istifadəyə verilə bilər. Qeyzedəki Türkiyədə bu günədək 30217 nəfər koronavirusa yolxub 649 nəfər isə vəfat edib. İstanbulda qanunsuz olaraq istehsal edilən 11 min maska ələ keçirilib. Qalanyus.com saytı xəbər verir ki, İstanbul şəhər jandarma komandirliyi qrupları Arnavut Köyündəki iş yerində icazəsi istehsal edilən maska qaların satışa çıxarılacağı ilə bağlı məlumat aldıqdan sonra işə başlayıblar. İş yerinə edilən baskında ələ keçirilən 11000 ədəd maskar şəhər sağlamlıq müdirliyinə təhdim edilib. İş sahibinə qarşı məhkəmə və inzibati tədbirlər görülüb. Faktla bağlı araşdırmalar davam ettirilir. Türkiyədə son sutka ərzində 76 nəfər koronavirusdan dünyasını dəyişib. Qalaniuscom saytı xəbər verir ki, bu barədə ölkənin səhiyyə naziri Fahrettin Koca məlumat yayıb. Nazirin sözlərinə görə Türkiyədə bir gündə 3892 yeni yoluxma faktı qeydə alınıb. Bununla da ölkədə korona virus qurbanlarının sayı 725, yolxanlar isə 34109 nəfərə çatıb. Səudiyyə Arabistanında məscidlər Ramazan ayında da bağlı qalacaq. Qalanews.com saytı xəbər verir ki, bu barədə ölkənin Səhiyyə Nazirliyinin nümayəndəsi Məhəmməd Abdiləli bildirib. Səudiyyə Arabistanının rəsmiləri koronavirus səbəbindən kütləvi toplanıntılar, xüsusən də ibadət və ziyarət məqsədilə məscidlərə giriş üçün tətbiq edilən məhdudiyyətləri aprelin sonundan mayın sonunaadək davam edəcək, Ramazan ayı boyunca da davam etdirmək niyyətindədir. Hər kəs Ramazan ayında dini ibadətlər üçün qıb, ancaq koronavirus pandemiyası yoxulana qədər məhdudlaşdırıcı tədbirlər davam edəcək deyə Məhəmməd Abdüləli qeyd edib. Ukrayna silahlı qüvvələrində koronavirusa yolxanların sayı 4 nəfərə çatıb. Galanews.com saytı xəbər verir ki, bu barədə silahlı qüvvələrin tibbi komandalanığı məlumat yayıb. Bildirilib ki, hərbiçilərdən biri dünyasını dəyişib. Son məlumatlara görə Ukraynada 1.4000 insan koronavirusa yolxub, 45 nəfər dünyasını dəyişib, 28 xəstə isə sağalıb. Ukrayna prezidenti Volodimir Zelenski sosial şəbəkə vasitəsilə video yaydı Muryax xalqa müraciət edib. Zelenskiy əhali arasına karantin məhdudiyyətləri və görülən tədbirlərlə bağlı şikayətlərin artması məsələsinə toxunub. Xəstələndiyi zaman dondurma yeməsinə qadağa qoyulmuş uşaq kimi küsməyin. Səhərdən axşama qədər eyni şeylərə etmək, eyni şeyləri danışmaq və düşünmək çox darıxdırıcıdır. Sizi anlıyıram, çünki mən də eyni vəziyyətdəyəm. Görülən tədbirlər düşündüyünüz qədər sərt deyil. Bu tədbirlər sizin sağlamlığınız üçündür, deyə Zelenskiy qeyd edib. İsraildə koronavirusa yolxanların sayı 906-ya çatıb, 59 nəfər dünyasını Qalanews.com saytı xəbər verir ki, bu barədə ölkənin Səhiyyə Nazirliyi məlumat yayıb. Bu gün səhər saatlarına olan məlumata görə sutka ərzində 295 yeni yoluxma faktı qeydə alınıb. Ölkə üzrə koronavirusdan sağalanların sayı isə 683 nəfərdir. Tanınmış Rusiyalı jurnalist Maksim Sheftsenko koronavirus şübhəsi ilə xəstəxanaya yerləşdirilib. Jurnalist bu barədə öz Telegram kanalında məlumat verib. Sheftsenko bildirib ki, bir həftə 38-39 dərəcə temperaturdan əziyyət çəkib. Bu müddət ərzində o antibiotiklərlə müalicə alıb. Temperatur Truva zəhlandan sonra jurnalist özəl klinikaların birində kompüter tomoqrafiyası müayinəsindən keçib. Ona ağciyərlərin iltihabı diaqnoz qoyulub. Jurnalistdən COVID-19 testi götürülüb. Testin cavabları isə hələlik məlum deyil. İranda 20 fevraldan 7 aprelədək saxta spirtli içkilərdən istifadə nəticəsində 728 nəfər dünyasını dəyişib. Qalanews.com saytı xəbər verir ki, bu İranın tibbi ekspertiza təşkilatının statistikasında öz əksini tapıb. Ölənlərin 627 nəfəri kişi, 101 nəfəri isə qadındır. Bildirilir ki, qeyd olunan müddətdə ölənlərin yaşı 14-74 arasındadır. Spirtli içkilərdən istifadə nəticəsində ən çox ölüm halı Tehran vilayətində qeydə alınıb. İranda koronavirusun yayılması ilə saxta spirtli içkilərin istifadəsinin artdığı bildirilir. İrcandakı İran'da koronavirusa yoluxmanın iltihalı 19 fevralda qeydə alınıb. İranın Səhiyyə, Müalicə və Tibbi Təhsil Nazirliyi bu günədək 67286 nəfərin koronavirusa yoluxduğunu, 4003 nəfərin öldüyünü və 27039 nəfərin sağaldığını təsdiqləyib. 17 aprel tarixində İran'da ordu günü münasibəti ilə parad keçirilməyəcək. Qalanews.com saytı xəbər verir ki, bunu İran ordusunun qərargah rəisi kontradmiral Həbibullah Səyyari mətbuat konfransında deyib. Səyyarinin sözlərinə görə bununla yanaşı İran İslam Respublikası Sonban isə İmam Xomeyninin məqbrəsində hərbiçilər və prezidentin iştiraki ilə nəzərdə tutulan tədbir də keçirilməyəcək. İranlı rəsmi bildirib ki, 1979-cu ildən bəri hər il parad keçirilib. Bu il isə İran'da ordu günü paradının əvəzinə Vətən müdafiəçiləri və sağlamlıq köməkçiləri devizi ilə xidmət paradı keçiriləcək. Belə ki, ordu ölkə ərazisində sağlamlığın qorunması məqsədi ilə bir sıra tədbirlər görəcək. Səyyarə əlavə edib ki, İran'da korona virusu yayıldığı gündən orduda heç bir tədbir keçirilməyib. Qeyd edək ki, İran Səhiyyə Müalicə və Tibbi Təhsil Nazirliyi Günə də ölkədə 60500 nəfərin koronavirusa yoluxduğunu, 3739 nəfərin öldüyünü və 24236 nəfərin sağaldığını təsdiqləyib. İranda koronavirusa yoluxmada nisbi azalma müşahidə olunur. Qalanews.com saytı xəbər verir ki, ölkənin Səhiyyə Nazirliyinin yaydığı məlumata görə son sutka ərzində 2089 yeni yoluxma qeydə alınıb. Ümumilikdə İranda 62589 yeni yoluxma halı aşkarlanıb, 27039 nəfər isə xəstəlikdən sağalıb. Ötən sutkada 133 nəfər virus qurbanı olub. Vunulla ölənlərin sayı 3872-yə çatıp deyə Səhiyyə Nazirliyinin məlumatına bildirilib. İran'da daha 121 nəfər koronavirusdan dünyasını dəyişib. Qalanews.com saytı xəbər verir ki, bu barədə İran Səhiyyə Nazirliyinin sözçüsü Kianish Cahanpur məlumat verib. Onun sözlərinə görə bunulad ölkədə koronavirus qurbanlarının sayı 4003 nəfərə çatıb. Ölkə üzrə virusa yoluxma sayı son sutka ərzində 1997 nəfər artaraq 67286 olub. Xəstələrdən 29812 nəfəri isə sağalıb. İran'da daha 11 millət vəkilinə COVID-19 9 diaqnozu qoyulub. Qalanews.com saytı xəbər verir ki, İranda yeni növ koronavirus testinin 11 millət vəkilində müsbət olduğu açıqlanıb. Məclis başçılığının üzvü Muhamməd Reza Tabesh millət vəkillərinin və məclis üzvlərinin COVID-19 üçün sınaqdan keçirildiyini bildirib. 11 test nəticəsi müsbət oldu deyən Tabesh bütün test nəticələri hələ açıqlanmadı, ancaq 50 test daha müsbət ola bilər deyə qeyd edib. Qeyd edək ki, İranda 3700-dən çox insanın ölümünə səbəb olan pandemiya 23 deputatda aşkarlanıb. Tehran millət vəkili Fatma Rehber 7 mart tarixində vəfat edib. Məclisin sədri Əli Laricaninin COVID-19 testi isə müsbət olub. Əfqanistanda son sutkada koronavirusa yolxanların sayı 56 nəfər olub. Qalanews.com saytı xəbər verir ki, məlumatı Əfqanistan Səhiyyə Nazirliyi yayıb. Bildirilib ki, son sutkada koronavirusdan daha 4 nəfər dünyasını dəyişib. Səhiyyə Nazirliyinin mətbuat katibi Vahid Mayar mətbuat açıqlamasında ən çox yoluxma halının Herat və Kabildə olduğunu və COVID-19-un yayılmasının qarşısını almaq üçün bir çox şəhərdə, xüsusilə də paytaxt Kabildə karantanna saat elanolunduğunu bildirdi. Meyər həmçinin Əfqanistan vətəndaşlarının İran'dan davamlı olaraq geri qayıtmasının koronavirusun sürətlə yayılmasına səbəb olduğunu vurğulayıb. Afrika kıtasında koronavirusa yolxanların sayı 10.075 nəfərə çatıb. Qalanyuscom saytı xəbər verir ki, məlumatı Afrika İttifaqı Xəstəlikə Nəzarət və Profilaktika Mərkəzi yayıb. Bildirilib ki, son sutkada virustan ölənlərin sayı 73 nəfər artaraq 487-yə çatıb. Məlumata görə ötən sutkada daha 1000 yeni yoluxma faktı qeyd alınıb. qeydə alınıb. Qeyd edək ki, Cənubi Afrikanın 43 ölkəsi sərhədlərini muami ilə. 7 ölkə isə beynəlxalq hava nəqliyatını bağlayıb. İspaniyada yeni növ koronavirusdan ölənlərin sayı artmaqda davam edir. Qalanews.com saytı xəbər verir ki, son sutka ərzində virusdan daha 757 nəfər dünyasını dəyişib. Bununla da ölkədə pandemiya qurbanlarının sayı 14555 nəfərə çatıb. Son sutka ərzində Kanadada koronavirusa yolxanların sayı artaraq 16667 nəfər təşkil edib. Bu barədə ölkənin Səhiyyə Nazirliyi məlumat verib. Hazırda 336 minindən çox insan koronavirus üçün testdən keçib. Ən çox yol Kanada Quebec, Ontario və Alberta vilayətlərində aşkar olunub. Nazirlik qeyd edib ki, pandemiya başlayandan bəri 702 nəfər xəstəxanaya yerləşdirilib. Onlardan 204 nəfər reanimasiyaya yerləşdirilib, qalanları isə evdə müalicə olunur. İtaliyan San Severo şəhərinin bələdiyyə sədri Francesco Miglio tibbi maskalara əhaliyə bahalı qiymətə satanları sərt tənqid edib. Galanews.com saytı xəbər verir ki, mer 1 avroya olan maskaları 10 avroya satan alverçiləri qanıçıan adlandırıb. Maskaları 10 avroya satanların utanması lazımdır. Sizlər salamçidan başqa bir şey değilsiniz. Xeyir görmək vaxtı deyil, həmrəylik göstərmək zamanıdır deyə Bələdiyyə Sədri müraciət edib. Fransada koronavirus qurbanlarının sayı 10.000 nəfəri keçib. Qalanews.com saytı xəbər verir ki, bu barədə ölkənin səhiyyə departamentinin rəhbəri Jerome Salomon bildirib. Onun sözlərinə görə son susuzqərzində 607 ölüm faktı qeydə alınıb. Bununla da Fransada koronavirusdan ölənlərin ümumi sayı 10.328 nəfərə çatıb. Qeyd edilib ki, hazırda 30.000-ə yaxın insan xəstəxanada müalicə alır. Fransada koronavirusa yolxanların sayı artaraq 98.000 nəfərə çatıb. Qalanews.com saytı xəbər verir ki, bu barədə ölkənin səhiyyə naziri Olivier Véran bildirib. Nazirin sözlərinə görə son sutkada 800 nəfər koronavirusdan dünyasını dəyişib. Bununla da Fransada pandemiya qurbanlarının sayı 8.911 nəfər olub. Qeydədək ölkədə 17.250 nəfər sağalaraq evə buraxılıb. Koronavirusa yolxan Böy Britaniyan baş naziri Boris Johnsonun səhhəti pisləşib. Qalanews.com saytı xəbər verir ki, baş nazir həkimlərin tövsiyəsi ilə xəstəxananı Almanya minister şöbəsinə yerləşdirilib. Boris Johnson hazırki durumu barədə məlumat verilməyib. Qeyd edək ki, martın 27-sində Boris Johnsonda koronavirus aşkarlanıb. O 10 gün karantinə qaldıqdan sonra xəstəxanaya aparılıb. Baş nazir Boris Johnsonun vəziyyəti stabildir, əhvali yerindədir. Qalanews.com saytı xəbər verir ki, bu barədə Böyük Britaniyan Səhiyyə Nazirliyi açıqlama yayıb. Bildirilib ki, baş nazir Boris Johnson özünü yaxşı hiss edir. Qeyd edək ki, Böyük Britaniyan baş naziri Boris Johnsonda martın 27-sində koronavirus aşkarlanıb. Johnson şəxsi həkiminin tövsiyəsi ilə xəstəxanaya yerləşdirilmişdir təşdirilib. Belarusda son statistikə görə daha 200 nəfər koronavirusa yoluxub. Galaniskom saytı xəbər verir ki, bu barədə Belarus səhiyyə nazirliyinin mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, Belarusda koronavirusa yolxanların sayı 1066 nəfərə çatıb. 77 nəfər sağalıb, 13 nəfər isə vəfat edib. Qeyd edək ki, Belarus koronavirusa qarşı heç bir tədbir almayan yeganə ölkədir. Prezidenti Aleksandr Lukaşenko ayaqlarının üzərində ölmək dizlərinin üstündə yaşamaqdan yaxşıdır. Belə şeylər olur, əsas olan panikaya düşməməkdir açıqlama vermişdi. Almaniyada korona virusa yolxanların sayı 103228 nəfərə çatıb. Qalanews.com saytı xəbər verir ki, bu barədə Robert Koch İnstitutu məlumat yayıb. Bildirilib ki, son 24 saat ərzində 4003 nəfər virusa yolxub 254 insan isə həyatını itirib. Ölkədə koronavirus qurbanlarının sayı 1861 nəfərə çatıb.